Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və İdarə Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin birgə həyata keçirdiyi sosial bağlar layihəsinin növbəti mərhələsi kimi 250 ailə üçün intensiv meyvə bağlarının salınmasına başlanılıb. Özünə məşğulluq proqramına dəstək məqsədi ilə icra olunan layihə bağçılıq üçün əlverişli şəraiti olan 34 rayonu əhatə edir. Bu məqsədlə daxil olan müraciətlər əsasında həssas qruplardan olan ailələr seçilib. Onlara məxsus torpaq sahələrində monitorinqlər aparılaraq ehtiyaclar müəyyən edilib. İlki mərhələdə sahələrin köhnə ağac və kötüklərdən, kollardan, daşlardan təmizlənərək çəpərlənməsi, şumlanması, malalanması və digər hazırlıq işlərinin görülməsi nəzərdə tutulur. Sonra regionun iqlim şəraiti və xüsusiyyətləri nəzərə alınaraq meyvə tinkləri əkiləcək. Layihə çərçivəsində təsərrüfatlara logistika və hazır məhsulun satışının təşkili mərhələlərində də köməkliyi göstəriləcək.